qədim Azərbaycan tarixi abidəsi olan Hacı Şahverdi hamamından salamlayıram. Məlumdur ki, aprel ayının 16-sından etibarən Pişağı qəsəbəsində yenidən quruluş işlərinə start verilib və layihə çərçivəsində restorasiya həyata keçiriləcək tarixi abidələrdən biri də elə məhz Hacı Şahverdi hamamıdır. Bərpa prosesində prioritet istiqamətlərdən biri də hamamın tarixliyinin qorunub saxlanılmasıdır. Hamamın tarixi 19-cu əsrə gedib çıxır. O zamanlarda elə Pişağı qəsəbə sakini Hacı Şahverdi tərəfindən hamam inşa olunmuşdu. Hacı Şahverdi hamamı olmaqla yanaşı bu hamam eyni zamanda qum hamamı kimi də tanınır. Hacı Şahverdi nəslinin nümayəndələri bu gün də Pişağı qəsəbəsində yaşayırlar. Onun nəticəsi Arzu Fəzləliyeva ilə də elə çəkiliş zaman tanış olduq. O deyir ki, ulu babasından yadigar qalan bu tarixi irsi qorumaq hər birimizin borcudur. Hal-hazırda ulu babamın tikdirdiyi, yəni öz əlləri ilə və öz oğlu Məşədi Sadığın öz əlləri ilə zəhmət çəkib, özləri inşa elədiyi hamamdır. Bir şamla qızdırılıb suyu. Biz nəvə nəticələri, köticələri ara sıra gəlib nəzarət edirik. Dayılarım öz babalarının həyatda olduğu müddətdə öz babalarının tarixi abidələrini göz bəbəkləri kimi qoruyurdular. Dünyalarını dəyişəndən sonra yeganə həyatda qalan mənim anam Məşədi Sadığın qızı Məşədi Əhya Şahverdiyeva idi. Biz də dayılarım rəhmətə gedəndən sonra biz də ara sıra gəlirdik, yəni ziyarət edirdik. Pişağı qəsəbə sakinləri deyir ki, tarixi abidəyə xüsusi diqqət göstərilməsi və mədəni irsimiz kimi qorunması onları sevindirir. Qəsəbəmizdə ilk hamam bu hamam olub, Şahverdi hamamı. Ta qədimdən bu hamam Pirşağıda olub, fəaliyyət göstərib, cəmaat bundan istifadə edib. Hamamın yenidən bərpa olunması, bir tarixi abidə kimi bunun tarixi düşməsi, qəsəbə sakini kimi, bir kənd sakini kimi məni çox sevindirir. Bu hamam dəniz qırağında olduğuna görə, su vururdu, xəzirdən küləyib qalxırdı. Yəni, qum gəldiyinə görə dəryadır dənizdən. Ona görə qum hamamı kimi, el arasında buna qum hamamı kimi deyildi kəndimizdə. Mən babamdan eşitmişəm ki, vaxtı ikən onlar uşaq vaxtı olub babam, bura hamama gəlirmişlər. Mənim Pişağıda yeganə hamam həmin bu qum hamamı olub. Sonradan da inkişaf etdiyicə, kənddə böyüdüyicə başqa hamamlar da tikilib. Sənətşünaslıq üzrə elmlər doktoru Elçin Əliyev deyir ki, hamamın tarixi memarlıq üsulunun qorunması baxımından xarici və yerli mütəxəssislər cəlb ediləcək. Bütün o işlər, biz əvvəlcədən işləri görərkən başlayırıq arxivlərdə məlumat axtarmağa, memarlıq abidəsinin həm də hamamın planını tərtib edirik, qədim onların cizgilərini mümkündürsə, ona görə ki, sovet vaxtı arxeologlar, sovet institutları, bütün memarlıq abidələrinin ölçülərini çıxartmışdı, onların vəziyyətini sənədləşdirməli idi və bunu da eləmişdi. 30-cu illərdə, 70-ci illərdə, bilirsiniz, bu sovet dövründə bu pasportizasiya işləri keçirilirdi hər bir memarlıq abidəsinin üzərində. Və o materiallara əsasən, o həmin fotolara əsasən biz görə bilirik ki, dinamikanı, məsələn, bu axır 10 ildə, 30 ildə hansı memarlıq elementlər təəssüf ki, ləv olunub, hansı memarlıq elementlər sökülüb və biz o cizgilərin əsasında memarlıq abidəsini bərpa edirik. Bakı şəhərinin və Abşeron rayonunun qəsəbələrində həyata keçirilən bu layihələr həm keçmişimiz, həm də mövcud reallıqlar baxımından xüsusi əhəmiyyət daşıyır. Yerli memarlıq məktəbinin üslubları və özünə məxsus rəng çalarları yenidən canlandırılır və gələcək nəsillərə ötürülür. Vüsalə Mustafayeva, Ramin Şahbazov, ATV Səhər.